Salam, əziz və dəyərli izləyicilər. Cüneyi Azərbaycan Televiziyonunun qadın zəvəlişi ilə sizinlə birlikdəyik. Bildiyiniz kimi, İran adlanan coğrafiyada qadın olaraq doğulmaq bir çox zorluq və qısıtlama ilə qarşı-qarşıya qalmaq və ayrı-seçiciliyə məhkum olmaq deməkdir. Bu coğrafiyada totaliter rejim tərəfindən qadınlar bir çox siyasi, sosial, ekonomik haqlardan məhrum buraxılmışlar. Eğitim, iş, sağlıq, güvənlik və təmsil kimi alanlarda kişilərdən geri qalmışlar. Qadınlar ayrıca həm toplum, həm rejim gücləri tərəfindən fiziksel, cinsel və psixolojik şiddətə məruz qalmış, ev içi işlər və baxım sorumluluqları ilə yükümlü qılınmışlar. Onlar bu coğrafiyada həyatları üzərində şəriət qurallarının belirleyici rol oynadığı və bu quralları istədiyi formatda uygulayan bir qəddar rejimlə qarşı-qarşıya qalmışlar. Qadınlar başörtüsü, qəyafət seçimi, eğitim, çalışma, evlilik, boşanma, vəlayət, miras və bir çox təməl haqlar və hürriyyətlər fonksiyonunda yer alan konularda erkəklərdən daha az haqlara sahib olmuşlar. Ancaq İslam ideolojisinə dayanaraq özünü məşrulaşdırmaya çalışan və bu məşruiyyət doğrultusunda vətəndaşların təməl haq və hürriyyətlərini qısıtlayan, daha doğrusu yox sayan totaliter İran rejiminin Güney Azərbaycan qadınlarına uyguladığı zülüm təkcə bu cinsiyyət ayrı seçkiliyi ilə qalmayıb, bəlkə Türk kimliyindən və Azərbaycanın stratejik konumundan dolayı onlara daha çox baskılar və təzyiqlər uygulanmaqdadır. Belə ki, Güney Azərbaycanda qadınlar təkcə ayrı seçkiliyə deyil, bəlkə onun yanı sıra sömürgəçiliyə və onun içində asimilasyon və işğal siyasətinə də məruz buraxılmışlar. İran adlanan coğrafiyada genel olarak baktığımızda görürük ki, iş, eğitim və s. alanlarda kadınlara olan ayrı seçkiliyə şahid oluruq. Ancaq bu durumun Güney Azərbaycanda İran rejiminin sömürgəçilik və siyasətindən asılı olarak daha şiddetli ve daha fərqli uygulandığının şahidi oluruz. Belə ki, Güney Azərbaycanlı kadınlar həm Fars kadınlarının cinsiyyəti ayrı seçkiliyinə məruz qaldıqları kimi, həm də bunun yanı sıra Fars egemenliyinin asimilasyon siyaseti doğrultusunda dili, kültürü və gelenekleri ərməyə və dəyişdirilməyə çalışılıb. Bunun yanı sıra İran rejiminin işğal siyaseti nəticəsində bu qadınların yaşadıkları vətənin doğal qaynaqları, mədənləri, tarım alanları, ticari yolları sömürülüb, Fars bölgələrində iş, ticaret ve rifah sağlayıcı başka projelerde kullanılmaktadır. Bugün İran rejiminin cinsiyyatçı ayrı seçkiliyinə məruz qalan ve o coğrafiyada kadın-kişi beraberliği uğrunda, temel hak ve hürriyetleri uğrunda öz egemen rejimi karşısında savaşan bir Fars kadın, dilinin, kültürünün ertilmesi, yabancı bir dilde eğitim almağa zorlanması, eğitim hayatında bilim yok, yabancı bir dil bilgisi edinmesi, yaşadığı küçənin, xiyabanın, şəhərin adının başqa bir dilə değişilmesi, uşağına öz dilində ad verə bilməməsi, mədənlərinin, doğal qaynaqlarının sömürülməsi, doğasının yox edilməsi, qayğısını və təhdidini yaşamamaqdadır. Güney Azərbaycanda öz Türk kimliyinin və İran rejimi sömürgəçiliyinin bilincində olan aydın qadınların durumunu dəyərləndirdiyimizdə isə görürük ki, rejimin tepkisi daha da ağırlaşır və daha da şiddətli davrana bilir. Belə ki, İran işğal rejiminin uyguladığı haqsızlıqlara, baskılara və sömürgəçiliyə dayana bilməyib mübarizə aparan qadınları susturmaq
təmasilə bu rejim çeşitli politikalara başvurmaqdadır. Örneğin üçün bu qadınları ideolojik olarak etkisizləşdirməyə çalışır. Yəni öz ideolojilərini topluma dayatıp ve muhalif görüşleri yasaklayarak ve sansür ederek karalamaya çalışır. Veya bu kadınların bu kadınları toplumdan soyutlayarak, dışlayarak veya aşağılayarak toplumsal olarak izole etmeye çalışır. Onları susturmaya çalışır veya tehdit etmek gibi psikolojik baskılar uygulayır. Aslında Xümeyninin müxalifləri İslam düşmanı adlandırıb onları şəriət qurallarına uymağa zorlaması və xalqı onlara qarşı cəhada çağırması kimi hələdir kullanılan bir yöntəmdir bu. Ki ən son Roya Zakirinin durumunda açıq aydın buna şahid olduq. Veya müxalif qadınları fiziksel olarak ortadan qaldırmaq yöntəmi. Tutuklamak, işkence etmek, öldürmek, kim vurduya getirmek, sürgüne göndermek kimi baskı ve şiddetli yöntemleriyle susturmaya çalışmıştır kadınlar. Bunun en somut örneği neçə gün önce şehadetinin il dönümünü keçirdiğimiz Doktor Aylar Həqqidir. Ki İran kuvvetleri tarafından keçen il noyabrın 16-sında şehit olmuştur. Bu mövzu ilə bağlı bugün iki dəyərli qonağımızla birlikdəyik. Sizə təqdim edirəm onları. Dəyərli yazıcı Eluza xanım Atalı və Camuh Təşkilatı Qadın Təmsilcisi Ada xanım Səfərzadə. Eluza xanım və Ada xanım, xoş gördük sizləri. Xoş gördük. Təşəkkür edirəm proqrama dəvət etdiyiniz üçün. Dəyərli qonaqlar və izləyicilərimiz, verilişimizin bu bölümündə dostlarımız sizin üçün qonuyla bağlı bir sujet hazırlayıblar. Onu birlikdə izləyib, təkrar burada sizinlə birlikdə olacaq. Aylar çiçəm də aylardır, gündüzüm də aylardır, yecəm də aylardır, gündüzüm də aylardır. Təbriz Azad Üniversitesi Tıp Fakültesinin 4. sınıf öğrencisi olan 23 yaşlı Aylar Həqqi, keçən il noyabrın 16-sında İran adlanan coğrafiyada baş tutan sərasəri etirazlar zamanı İran İslam rejimi baskı qüvvələri tərəfindən başının arxasından güllələnib şəhid edildi. Bu arada İranın sedaosima və propaganda sistemi Ayların rejim qüvvələri tərəfindən qətlə yetirildiyi gerçəyini gizləmək amaclı saxta bir senaryo yazaraq kamuoyunu yanıltmağa çalışdı. Belə ki, İran rejimi mediası qəza gecəsi Ayların durumunun heç normal olmadığını, dostu və rəfaqətçisi ilə savaşdığını və bir binanın qazıntı sahəsində maşından yendiyini və ucalıqdan düşüb öldüyünü iddia etmişdi. Ayrıca geçen il bu azərbaycanlı gənc qızın Təbrizdəki Vadiyə Rəhmət Məzarlığında düzənlənən cənazə törəni İran rejimi əmniyyəti qüvvələrinin baskısı və şiddəti ilə keçirildi. Bu cənazə törənində iştirak edən yüzlərcə azərbaycanlı törən sırasında azadlıq, ədalət, milli hükümət, Azərbaycan milləti, çəkənməz bu zilləti, biz ölməyə hazırıq, Babəkin sərbazıyıq sloganlarını səsləyərək totaliter rejimə qarşı etirazlarını bildirib Azərbaycan millətinin bağımsızlıq istəyini dilə gətirmişlər. Ədalət, milli hükümət, azadlıq! Adalet, milli hukumet! Ayların şehadetinin 40. gününde iştirakçılar Təbrizin Vadiyə Rəhmət Məzarlığında düzenlenen törende ise Azerbaycan yatmayıp, aylar qanı batmayıp, biz hamımız aylarıq, azadlığı haylarıq və ölüm olsun diktatora sloganlarını səsləndirdilər. İran rejim qüvvələri bu törənə qatılan və etiraz sloganları verən bir çox milli faalı vaiların atasını döyərək tutuqladılar.
Elə həmin bu 40 törənində Ayların atası tutuqlanmadan öncə mənə get onun haqqını al deyirlər. Halbuki bu ölkədə haqq yoxdur. Mən onun haqqını nə cür alım, Allaha buraxdım deyərək İran adlanan ölkədə haqqın, hüququn bir yerinin və önəminin olmadığını vurguladı. İran rejimi baskı qüvvələri bir neçə gün öncə də Ayların il dönümü münasibəti ilə ailəsinə bir mərasim düzənləməyə izin vermədilər. Ailə tək başına bacı günü və olayı evlərində keçirmək məcburiyyətində qaldılar. Xatırlatmalıyıq, 1401-ci il İran adlanan coğrafiyada baş verən sərasəri etirazlarda Azərbaycanın bir çox şəhərində rejimin silahlı cüzləri tərəfindən bir çox qadın, o cümlədən Əsra Pənahi, Hədis Nəcəfi, Nəsim Sidqi və Aylar Həqqi şəhid düşdü. Aylar Güney Azərbaycanın aydın qadınlarından birisiydi. Dəfələrcə sosial media səhifələrindən ana dili və türk kimliyinə olan marağı və ilgisi ilə ilgili paylaşımlarda bulunmuşdu. O, Güney Azərbaycan qadınlarına bir örnəkdir və heç bir zaman millətimizin xatirəsindən silinməyəcəkdir. Ayların ruhu şad, yolu davamlı olsun. Dəyərli izləyicilər, süjetdən də anlaşıldığı üzrə bugün məsələmiz Aylar Həqqi və İran rejiminin Güney Azərbaycandakı qadınlar üzərində uyguladığı baskıdır. Eluca xanım, ilk sizdən başlamaq istəyirəm. Bildiyiniz kimi, azad düşüncəsinə görə öldürülən Aylar Həqqinin şəhadətindən bir il keçdi. Siz de İran'da öldürülen bu cenz kadının hakkını kaderince müdafiye edebiliriz mi? Pinar Hanım, yok. Kaderince hala ki müdafiye edebilmemişik. Sözsüz ki bizim bu hemşire de dediğimiz meselelerdi. Bizim informasiya kanallarımız çok azdı. Yani bu kadının, bu kızın haksız ölümünü biz değerince müdafiye edebilmemişik. Ne informasiya kanallarımızda, ne de insanlarımız arasında bu məlumatı yayıp çözebilmemişik. Ona göre de onun kanının yuyulmuş kimi bakmıram. Diğer taraftan sözsüz ki bizim azad adlı yurt, millet yolunda ölen şehitlerimizin kanı o zaman yuyulacak ki, bütün Azerbaycan yaranacak. Güney Azerbaycan müstəqil olacak. Bu, esasen büyük mərhələdir. Hamımızın son hedefimiz budur, məqsədimiz budur. Ama məqsədə gedən yol ki var, orada hələ ki, nə aylanan, nə ayla kimi deyək ki, meydanlarda ölən, gizlin ölən, siz bilirsiniz ki, bundan qabaqda tutulub ölən, gölə atılan, nə bilim, yola atılan, rejimin şərliyib öldürdüyü insanların heç birinin haqqı hələ ki yerinə yetməyib. Budur, mən belə görürəm. Çox sağ olun, Eluca xanım. Gözəl açıqlamalar gətirdiniz. Mən də sizə qatılıram. Burada Ada xanımla soruşmaq istəyirəm. Əslində, Ada xanım, izlədiyimiz sujetdən də məlum olur ki, Aylar tam olaraq milli ruhlu bir Azərbaycan qızı idi. Bunu paylaşdığı tweetlərdə də görürük. Azərbaycanlı olduğuna necə fəxr etdiyinin də şahidi oluruq. Sizcə, Aylar, Güney Azərbaycan qadın hərəkatımızın yolunu necə aydınlata bildi? Deməli, bugün şahid oluruq ki, rejim müxalifləri bastırmaq üçün klasik usullardan istifadə etməkdədir. Örneğin üçün, haqlarını istəyən gənc müxaliflərini meydanlarda öldürür və ya işgəncə altında öldürür. Cah xəstə idilər deyir, cah maşın qəzasında öldüklərini iddia edir və ya ayların olayındakı kimi hündürlükdən düşüb öldüyünü iddia etməkdədir. Eluca xanım, siz
İran Hizbullah Zindanı'nda romanınızda Azerbaycan kadınlarının talihine geniş yer vermişsiniz. Sizin yazdığınız dövr elbette 40 il bundan önceki bir dövrdür. Həmin dövrlə indiki dövrün olaylarını eşidib müqayisə etdiyinizdə nə kimi ilerləyiş və ya dəyişikliklər görürsünüz? Klassik üslub. Yəni klassik üslub deyəndə əslində bu tək Molla rejiminə aid deyil. Bundan qabaq Pəhləvi rejimində də biz bildik ki, milli düşüncəsinə görə bizim nə qədər aydınlarımız, milli fəallarımız, yəni milli dövlət istəyənlər, istər Pişəvəri dövründə, istərsə də ondan qabaq. Ta ki, Pişəvərinin özünün 20-30-cu illərdə Qəsri Qacarda olan zindanda olduğu zaman gündəliyi var və biz ondan da bilirik ki, əslində bu baskılar həmişə olub. Yəni o klassik sözü burada yerinə düşür. Demək olar ki, bu Fars rejimi, əslində Molla rejimi, Pəhləvi rejiminin davamıdır, bir növ varisidir. Həmin üsullardan istifadə edir, aradan götürür səssiz və yaxud ki, kimsə səsini çıxaranda da şər böhtanlarla bunu yatırtmaq istəyir və qorxutmaqla, elə bil ki, qorxutmaqla susturmaq istəyir. Əslində qorxutmaqla susturmaq müvəqqəti ola bilər, bu daimi ola bilməz, daimi baskıda qala bilməz insan, necə ki, biz görürük. Digər bir tərəfdə sual verdiyiniz kimi, 40 il bundan qabaq. Bu kitabda siz də doğrudan dedik, 1979-dan başlayır, əsasən 88-ci il, deməli, Molla rejiminin kütləvi edamlarına qədər olan bir dövrdür. Yəni, 10 ilə haradasa götürək, belə bir dövrdür. Bəli, burada da yazmışam, küçədən, bazardan, ta ki, universitet tələbəsi tutulub gətirilir, ana dil dərnəyindən, valideynlərinə bildirmədən, ətrafına bildirmədən, bəzilərinin meydi yoldan tapılır, bəzilərinin meydi el gölündən tapılır. İn adamlar var ki, yoxa çıxırlar. Yəni, bunların varlığı, yoxluğu valideynlərinə, yaxınlarına da bildirilmir. Digər bir tərəfdən, bəli, siz deyirsiniz ki, 40 il bundan. 40 il bundan əvvəl olan şeylər, əgər kütləvi qətliamları çıxmaq şərti ilə, demək olar ki, hamısı ənənəvi şəkildə davam edir. Burada fərq nədir? 40 il bundan öncə, haradasa bizim mətbuatımız bu dərəcədə yox idi. Ta ki, televiziyamız və yaxud ki, türk dilində yayımlanan kanallarımız yox idi. Ona görə, yəni tutulanlardan, aslanlardan, kəsilənlərdən də elə bir xəbərimiz olmurdu. Amma bugün az çox mətbuatımız var, xəbər bayıra çıxır və digər tərəfdən, yeni texnikanın, tutaq ki, WhatsApp-ın, Telegram-ın, yəni ağıllı telefonlar deyirlər də, smart telefonlar. Bunların olması da imkan verir ki, hər kəs çəkib o filmləri yaysın. İndi də gördüyümüz kimi bunlar gizli telefondan çəkilmiş filmlərdir, kiçik kadrlardır, birləşdirilir filan. Yəni ki, bu imkanlar var. Texnologiyadan istifadə olunaraq məlumatlar, bilgilər yayılır. Məsələn, tutaq ki, 40 il bundan qaba kütləvi qətliamlar olurdusa, biz bundan 20 il sonra, 15 il sonra xəbər tutmuşduq. Yəni, həm aranın bağlı olması, o tay-bütay Azərbaycan arasında bağlı olması və yaxud Avropaya çıxış bu dərəcədə olmadığı kimi və yaxud ki, yenə dedim, informasiya kanallarının bu qədər sürətlə inkişaf etməməsi nəticəsində bir-birimizdən xəbərsiz idik. Amma indi əsas məsələ odur ki, xəbərdar oluruq və bir yerdə o taylı, bu taylı biz bunu çözə bilirik və eyni zamanda Avropadakı Azərbaycanlıların da siz fikrini ala bilirsiniz. Amma öldürmə və informasiyanı gizlətmə baxımından rejimin, yəni bu ana xəttində heç bir dəyişiklik olmayıb. Buyurun. Çox gözəl, sağ olun Eluza xanım.
Ada Hanım'dan bir sual soruşmak istiyordum. Eluza Hanım da İran rejiminin uyguladığı klasik baskılardan bahsettik. Ancak biz bu günler çoxlu milli faallarımızın tutuklanmasına şahit oluruq ve bunun İran'da görürük ki, İran rejimi tutuklu faallarımızın ailesini ve özellikle hayat yoldaşlarını da rahat bırakmır. Sürekli evlerini araştırmak için baskın verir. Bu kadınların iş yerlerine saldırıp tutuklamakla təhdid edib hədə qorxu gəlir. Sizcə İran rejiminin tutuklu milli faallarımızın ailəsi və həyat yoldaşlarına uyguladığı bu baskılarla nəyin peşindədir? İran rejiminin hər zaman haqlı təhsləri bastırmaq üçün qeyri-mədəni və qeyri-insani yöntemlerden istifadə edir. Elə tutuklu faallarımızın ailələrinə də baskıların artıraraq da onların haqlı səslərini kəsdirməyi planlayır. Bunun yanısı da qadınlarımızın iş yerlərini və evlərinə baskın düzenləyərək onların yaşamalarını çətinləşdirir, özlərini və həyat yoldaşlarını milli fəaliyyətlərini tutuklamağa çalışır. Çox sağ olun Ada xanım, çox gözəl düşüncələrinizi paylaşdınız bizimlə. Eluza xanım, Xumeynizm nədir sualına cavab verdiyiniz romanın 3-cü Qanlı Orkestr kitabında zindan hadisələrini təsvirə çəkmişsiniz. Siz də türk qadınlar hansı günahlarına görə Hizbullah zindanlarına düşürdülər? Türk kadınları birinci azad düşünceliğine göre, yani fərqli düşünceliğine göre, İslam inqilabını kabul etmediği için, yani bunun birbaşa kadınlara karşı baskı olduğunu qeyd edirdiler. Ve geyime göre, sözsüz ki bugün de görürsünüz, bu geyim esas problemdir. Ve diğer bizim, əgər türk qadından birbaşa söhbət, deyək ki, bu bütün ümum İran qadınlarına aid idi, millətindən asılı olmayaraq, mücahidçidə, solçuda, milli təfəkkürlü, deyək ki, türk, hamısı tutur, şahçılar tutulurdusa, amma türk qadının üzərinə gəldikdə birbaşa bunların milli kimliyi ən çox yani göz çıxarırdı. Digər tərəfdən ana dili dərnəklərində tutulanlara birbaşa separatçı, yəni ayrımçı adı verirdilər. Buna görə də tutulanlar idi. Əslində, əsərin qəhrəmanı olan burada Fatma, siz birbaşa qanlı orkestrdən deyirsinizsə, deməliyəm ki, Fatmanın gündəliyi əsasında yazılmış qanlı orkestr 114 gündür. Burada türk, deməli, Urmu'da 480 nəfərlik qadın zindanında baş verən hadisələrdir. Baxsas onların demək olar ki, %99-u türk qadınlarıdır. Bunlar döyülürlər, işgənciyə məruz qalırlar və digər tərəfdən bəzi yerlərində vermişəm. Bunların bəzilərinin, deyək ki, qohumları quzeydədir, özləri güneydə yaşayırlar. Burada da vermişəm ki, 30-cu, 50-ci illərdə sərhəddə olan dəyişikliklə bağlı ailələri o taybutaya gedib qalıblar və sərhəd bağlanıb. Yəni, burada da iki Azərbaycan məsələsi, güneydə yaşayan milli fəallara ayrımçı adı verirdilər ki, sən Quzey Azərbaycana işləyirsən, oradan ədəbiyyat daşıyırsan. Bunlar var idi və digər tərəfdən yenə əsərin qəhrəmanını, yəni o bir kitaba ki, söz yazır, yaşasın Azərbaycan. Belə bir fikir var, onun üzərində istintəqat çəkirlər. Əslində, məlum olur ki, bunu əsərin qəhrəmanı Fatma yazmayıb, sadəcə bunu istintəqat cəlb etmək üçün yazıblar. Yəni, Azərbaycan kəlməsindən bu qədər qorxurdular. Nə indi ki, tutaq ki, Quzey Azərbaycanı qəbul etməmək, onu Quzey Azərbaycanı İranın bir hissəsi kimi təqdim etmək və güneylilərə də bunu, güneylilər içərisində də bunu qəbul etdirməyə çalışırdılar. Məsələ bundadır. Yəni ki, əslində,
Burada çox məsələlər var. Yaxınlarını müdafiə edən, tutulmuş yaxınlarını, ölənlərini müdafiə edən insanları, qadınları zindana atırlar. Əgər əri hansısa bir təşkilatın, qurumun üzvüdürsə və yaxud hər hansı bir düşüncəsinə görə tutulubsa, deyək ki, solçu, mücahid, şahidçi, fərqi yoxdur, millətçi kimi, bunun qadını da, uşağını da yəni tutuqlayırdılar. İşgəncə görürdü, edam görürdü. Ya bu bir xətti əsərdə. Sözsüz ki, bunlar hamısı hekayətlər vasitəsilə verilmişdi. Qaldı ki, siz deyirsiniz, bu İslam dövründə, sözsüz ki, İslam dövründə burada bəyan edir geyiminə görə, sonra İslamda olan dört qadın bir kişiyə bərabərdir. Qadın kişinin alətidir. Bu kimi məsələlər də sözsüz ki, burada hekayətlərdə üzə çıxır, göstərilir və digər tərəfdən qadın zindanına Hizbullahçılar, Molla rejimi bir hərəmxana kimi baxır, nə zaman istəyirsə onlardan istifadə edir. Qaldı ki, siz deyirsiniz, burada Xomeynizm, mən də qısa deyəcəm, Xomeynizmdə üç məsələdir. Birinci, bilim adamlarını kənara qoyub, iman adamlarını, yəni fanatikləri iş başına gətirmək. Əsərdə də müəyyən qədər buna yer verilib, amma konkret olaraq mən burada zindan nədir? O məsələ qabardılır. Çünki bizim əsərin qəhrəmanları, əsasında Güney Azərbaycanlıları götürək, zindanda çürüyürlər. Zindan həyatı var. Zindan həyatında da göstərilir ki, Xomeyni zindanı zindan hesab etmirdi. Oranı şəfaxana hesab edirdi. Zindanləri isə, məhbusları isə psixi xəstə və onları cəmiyyətdən təcrid etmək lazımdır. Belə düşünürdü. Təcrid edib zindana atırdılar. İndi də elə düşünürdü. Bəli. Bəli, əslində elə bir fərqi yoxdur. Mövzusuna baxdığımızda görürük ki, ona da elə psixiatri xəstəsi adı qoyulur. Onu beləcə toplumdan dışlamağa çalışır. Bəli. Bəli, toplumdan dışlamağa. Elə baxır ki, bu bir növ, bu cinayət, belə deyək də, bunun azad düşüncə deyək də, azad düşüncənin cinayəti isə bilir və cəmiyyəti sirayət etməmək üçün onu götürüb cəmiyyətdən təcrid edir, zindana atır. Müstəntiqlər burada həkimdir, sorğu sual edirlər, xəstəni belə deyək də həkim rolunu oynayırlar. Müalicə üsulunu isə yerinə yetirənlər zindandakı deməli sərbazlardır, bu Hizbullahçılar, pastarlar, kimlər, yəni bunlara belə ad verilə müxtəlif adlarla çağırılır. Qadın zindanında isə deməli Xahəri Zeynəb əsgərləri, İmam Zeynəbin əsgərləri adlanırdılar. Yəni, qadınlara birbaşa işgəncə verən və nəzarətdə saxlayan onlar idi, qadın keşikçiləri. Bəli, üçüncü, burada qadına münasibətdir. Qadına münasibət təkcə zindanda üzə çıxmır. Xomeynizmin özünün bir xətti var idi qadına münasibətdə. Əslində, biz götürsək, 1962-ci il, Məhəmməd Rıza Şahın Ağ İnqilabı zamanında bir çox islahatlar verilmişdi. Onun biri neftin sənayinin milliləşdirilməsi idi, digəri isə torpaq islahatı, mədəni islahat bunun başında pəhləvi dururdu, digəri isə qadınlara verilən haqlar idi, islahat idi. Haqlar deyəndə hüquqlar idi. Əslində, haqq insanla birgə doğulur. Hüquqlar idi, səs verib, səs alma haqları, yəni seçib-seçilmə haqqı. Bu zaman Xomeyni Şaha məktub yazır ki, qadın dövlət idarəçiliyində iştirak edə bilməz. Onun seçib-seçilmək haqqı ola bilməz. Çünki qadının beyni toyuq beynidir. Yəni, bu beyində o siyasətdə fikir yürüdə bilməz. Və digər bir tərəfdə Xomeyninin özünün Kərbəla ziyarətini bir hadisə kimi götürək, dini alim Profesör Müsəvi əsərində yazır, öz kitabında yazır ki, Xomeyni Kərbəlaya səfər etdiyi zaman biz yol üstündə onun Xomeyninin qədim dostu olan bir nəfərin evində gecələməli olduq
Və bu zaman otağa biz girdik, içdik və bizim otağımıza 3 yaşlı bir qız çocuğu girdi, qız uşağı. Xümeyni başını sığalladı və dedi ki, atasına, qızın atasından sordu ki, bunu bir gecəlik siyğə edə bilərəmmi? Baxın ki, burada Xümeyni 75-76 yaşı var. Yəni burada yenə də nə üzə çıxır? Xümeyni'nin pedofil olduğunu görməyimizlə yanaşı, eyni zamanda qadın onun üçün deyək ki, uşaqdır, qızdır, nənədir, bacıdır, anadır. Yəni bu ölçü ilə yanaşmır. Yalnız cinsi əlaqələr, münasibətlər mənbəyi kimi yanaşır. Bundan artıq bir şey yoxdur. Və digər tərəfdən Xomeyninin bilirsiniz ki, zindandakı qadınlara, qızlara siyğə etmək məsələsi var idi. Bunu bir fətva vermişdi. Bu nədən irəli gəlirdi? Fətva verir ki, deməli, qadınlar qız uşağı kimi edam olunarsa, onlar cənnətə düşəcəkdi. Adamda belə bir fikir yaranır ki, elə bil cənnətin qapısına hakim Xomeynidir. Kimin cənnətə, cəhənnəmə gedəcəyini bu təyin edir. Və belə bir fətva verdi ki, qız uşaqları bir saatlıq siyğə olunur. Siz bilirsiniz ki, siyğə o yarım saatdan, yəni 30 dəqiqədən 99 ilə qədər uzadıla bilər, ola bilər. Və bir saatlıq siyğə olunmalıdır pastarlara, zindanda çalışan pastarlara. Bir saatdan sonra, yəni o edam oluna bilər, qadın ki edam oluna bilər. Və bunun özünün də işgəncələri var, çünki əsərdə bunları müəyyən qədər vermişəm. Qanlı orkestrdə və üçüncü kitab, dördüncü kitab Həyatı Tabutda Axtaranlarda da var. Zindanda Qızlıq Göz Aydınlığı. Bunları da müəyyən qədər hekayətlərdə vermişəm. Əslində olan hadisələrdir. Çox qəribədir ki, Türkiyədə, Quzey Azərbaycanda bunları qədərincə bilmirlər. Mən özüm də yaşadığım bu İsveçdə Türk dilli olmayan millətlərə bu məsələləri danışanda çox qəribə gəlir. Yəni psixi xəstə kimi baxırlar. Bilirsiniz Pinar xanım, mən yeri gəlmişkən bir məsələni deyim. Əslində mənə deyirlər ki, bu kitabı yazmaqda amacın nə idi? Amacın birinci Güney Azərbaycanlılar göstərmək, İslam inqilabının bəşərə vurduğu ziyanı və üçüncü Quzey Azərbaycanlılar ağa mağam dedikləri Xümeynini tanısınlar. Bu idi məqsəd. Yəni bunu ki qutsal sayırlar, bilsinlər ki, 3 yaşında çocuğa siğə edən 76 yaşında bir insanı şey saymaq olmaz, kutsal saymaq olmaz. Düzdür, mənə irad tuta bilərsiniz, bunlar var. Yox, Avropada da Elif var, xanım, İranda da var. bilirsiniz, Ama bəli. elə inqilabın Ermənistan gətirdiyi bir konulardan biri de elə uşaq istismarıdır. Ki yaxın gələcəkdə elə bir proqram elə bu mövzu üzərində olacaqdır. Çox gözəl vurguladınız bu mövzunu. Çox sağ olun. Buyurun. Ada hanım danışacak. Az önce Ada Hanım'ın ses bağlantısı kesildi. Birinci sualın yanıtını alabilmedik. Onun için de tekrarlamak istedim. Ada Hanım, izlediğiniz sujetten de malum olur ki, Aylar tam olarak milli ruhlu bir Azerbaycan kızıydı. Bunu paylaştığı tweetlerde de görürüz. Azerbaycanlı olduğuna necə fəxr etdiyinin də şahidi oluruq. Sizcə Aylar Güney Azərbaycanda qadın hərəkatımızın yolunu necə aydınlata bildi? Dediğiniz gibi aylar bütün köylerinde Azerbaycan'ı bildirir ve ana değer verir vatan. Örneğin köylerinde Azerbaycan dili ne zaman kısmında yazısında gösterir ki Güney Azerbaycan gençleri bu ne zaman ve ne için ayağa kalkacağını tutabilir. Ve Azerbaycan'ın değerlerini, ilişkilerini tanıyacak. Ve Azerbaycan'ın değerleri için mücadele edecek. Aylar içinde kadınların varlığı bizim kadınlarımızın hareketin gelişmesinde önce olabileceğini gösterir. Çok sağ olun Ada Evet, Hanım. yani özür dilerim. Eğer imkan verseydiniz, mən bir kəlmə deyərdim. Əslində Evet, tabii ki. Buyurun. aylar haqqı bizim üçün nə üçün əzizdir? Bizim deməli o milli düşüncəmizdə
olan, təfəkkürümüzdə olan, yetişdirdiyimiz bütün Azərbaycan necə olmalıdır? Azad düşüncəli insanların əsasında dövlət qurulmalıdır Güney Azərbaycanda. Qurulmaq deyəndə biraz düz çıxmır, düz ifadə etmədim. Bağışlayın, qurulmaq yox. Biz 1946-cı ildə Məhəmməd Rıza Pəhləvinin başçılığı ilə devrilmiş milli hökumətimizi geri almalıyıq. Necə ki, 88-ci ildə 2 milyondan artıq insan azadlıq meydanına yığılıb, 70 il bundan əvvəl devrilmiş, Rus qoşunu tərəfindən devrilmiş Azərbaycan Cumhuriyyətini geri istəyirdi. Eyni zamanda biz Güneydə də öz milli hökumətimizi geri istəyəcək. Çünki orada bizim bütün insani haqlarımız təsdiq olunurdu. Bir il ərzində bizim universitetimiz, Türk dilində məktəblərimiz, teatrımız, eyni zamanda torpaq islahatı, qadınların səs vermə, səs alma haqqı və digər bu kimi kültürel, mədəni, hüquqi, ordumuz oldu, polisimiz oldu birinin içərisində. Əgər bir millət birinin içərisində bütün bunlar yerinə yetirə bilirsə, deməli onun dövlət qurmaq və öz istədiyi kimi yaşamaq haqqı var. Milli bu rejim altında biz nə haqqımız tanınır, nə də insan kimi yaşaya bilirik. Bu məsələlər var. Və digər bir tərəfdə dövlət qurmaq üçün üç əsas şərt var. Birinci, ərazi böyüklüyü, ikinci, əhali çoxluğu və iqtisadi güc. Bunun hamısı da Güney Azərbaycanda var. Bu varlar olduğu bir halda hər üç tələb, yəni tələb olunan, dövlət üçün tələb olunan amillər ki var, buna yurdumuz deyək, yurdumuz ödədik, bu tələbi ödədiyi üçün nə üçün də biz öz milli hökumətimizi bərpa etməməliyik? Bu sual qoyulur. Bəli, aylar kimi xanımlar əslində bizim qaranquşlarımız, bayraqdarlarımız deyək ki, pionerlərimizdir, ayağa durub sözlərini deyirlər. Siz özünüz də ayların düşüncəsindən verəndə gördünüz ki, əslində bu təsadüf öldürülmüş qadın deyildi. Düzdür, deyirlər ki, ya yüksəlikdən düşüb, ürək xəstəliyi filanı var, yəni müxtəlif şərlər atırlar. Amma əslində bu bir təsadüf deyil, yəni belə görünür ki, izlənilmiş bir adam olub. Və eyni zamanda bu bizim milli haqlarımızı tələb etdiyi üçün, dilə gətirdiyi üçün öldürülmüş bir insan olub. Buyurun, əgər müdaxilə edədimsə, bağışlayın. Bəs bu türk varlığı ilə olan İran rejiminin düşmənliyi nədən asılıdır? Bilirsiniz, burada çox böyük məsələlər var. Məsələn, mən deyim ki, 2-3 il bundan qabaq, deməli, İranda fikrimdən çıxıb, hansısa bir universitetin professoru demişdi ki, Kürdün, Bəlçün, Ərəbin yəni miting etməyindən, hayküyü qoparmağından qorxmuram, Türkün yatmasından qorxuram, yəni susmasından qorxuram. Onlar bilir ki, Türklər birinci 800 il İranı, necə deyim, İdarə edib padişahlar hamısı türklərdən olub. Bu bir qorxu, yəni tarixin gizli bir qorxusu var bu farsların canı. Bir bu. İkincisi, sayımızın çox olması. Üçüncü, bizim haqlarımızın verilməməsi və xalqda yaranan o bir, necə deyim, vulkan var, yatmış vulkan var. Bəli, bundan qorxurlar. Bütün bu asma, kəsmələr ondan ibarətdir ki, gözümüzün odunu alsınlar, qalxmayaq. Və digər tərəfdən türklər bir əsrdə 4 inqilab etmişlər. Bu dəqiqə mən əlimdə Kazımi'nin Qorxulu Tehran kitabını oxuyuram. Bu 1920-ci illərdə yazılmış iri həcmli bir romandır və orada Tehranda əsasən Fars ailələrini, padişah ətrafı, necə deyim, müstəntiqdir, təki validir, idarəçilikdə olan insanların düşüncəsini göstərir. Məclislərdə bunlar hamısı məşrutiyyə nifrət edirlər. Məşrutiyyəndə başında kim dururdu? Türklər dururdu. Və bəli, sözsüz ki, İranda olan bütün inqilablardan türklər edib, türklər qalxıb, qabağa türklər düşüb, türklər qırılıb və qazanan da farslar olub, yəni hakim dairə olub. Bu dəfə də biz elə etməliyik ki, əslində bütün cəhdlərimiz də ondan ibarətdir ki, qabağa düşüb qırılmayaq. Yəni, qırılmaq yoxdur. Orada bizim gənclərimiz deyir ki, biz bu yolda ölərik. Ölmək lazım deyil. Vətən üçün yaşamaq, vətən üçün ölməkdən çətindir. Çətin yolu seçin, yaşayın. Deyin ki, yaşayacağıq, quracağıq, ayaq üstə duracağıq.
Bu lazımdır. Bax, şuarlarımızı biraz dəyişməliyik. Şuarlarımızda şey olmamalıdır. Mən öləcəm, əziləcəm, mən öləcəm, fars orada yaşayacaq. Bütün dövlət, necə deyim, hər tərəfli mənimsəyir. Bizim gənclər ölməməlidir, qırılmamalıdır. Bu var. Eloza xanım, az öncə milli hökumətin bizə gətirdiyi ərməqanlardan danışdıq. Xatırlatmalıyam ki, milli hökumətdə ilk oy haqqını qadınlara tanıyan hökumətlərdən birisi idi ki, ilk qadınlara oy haqqı verən hökumət idi orada. Bir də ki, ilk universiteti də o zaman quruldu. Az öncəki sorunu bir də Ada xanımdan sormaq istəyirəm ki, İran rejiminin bu türk varlığı ilə olan düşmənliyi nədir? Ada xanım. Axı, mən düşünürəm ki, biz 100 illik iqtidarımızda heç bir zaman bunlara belə bir zülümlər eləməmişik. Bizim dövlətlərdə öz dillərini oxuyublar və öz dillərini danışıblar və dövlət adamları belə olublar. Bu düşmənlik nədən asılıdır? Tek zaman bir başka millet elememiz. Yani indi belə, bunu indi belə devam edir. Bu kadar zil ola ola, bu kadar haklarımızı bizden aldıklarına rağmen biz yine de insanların haklarını koruyoruz. Yani sergilemir. İnsanlar harada görürlerse biz onu sergilemiyoruz. Ama İran Fars Devleti əzəldən neden neden çünkü mədənlərimiz bizden tamamen istifadə edirlər ölkələri için. Yani, Bəli, Ada xanım doğru deyir. Yəni milli ayrı seçkilik burada əsas rol oynayır. Siz Kuzey Azərbaycana baxın. Azərbaycanda balaca bir ölkədir, amma nə qədər millətlər var? Talış da var, Kürt da var, tutaq ki, Ləzgi var, Laz var. Eyni zamanda, yəni çoxdur. Millətlər çoxdur. Səsiniz bağlandı Elizabeth. Enqloy var, amma hamısının da haqqı verilir. Bundan nümunə götürmək lazımdır. İranda isə bu yoxdur. 40 milyonluq Türkün ana dilində olsun, bir dənə də olsun məktəbi yoxdur. Tutaq ki, ana dilində kitab buraxılanda o adamlar baskıda qalırlar. Ana dilində bir səhifəlik təqvim buraxan, bilirsiniz ki, bizim milli fəalımız 15 il dustaq həyatı yaşamağa yəni, məcbur oldu. Düzdür, hamısını çəkmədi, məcbur oldu, dəfələrlə tutuldu, baskı gördü. Ya bunlar da milli ayrı seçkilik deyəndə məhz bu nəzərdə tutulur. Amma siz təsəvvür edirsiniz ki, bir fars qadını gecir Tacikistana, fars dilində məruzə oxuyur, ona mükafat verirlər. Amma türk qadını gəlib Türkiyədə hər hansı bir konferansda iştirak edir, nəzarət alınır, Azərbaycana gedir, bu nəzarət altında, etilatın nəzarət altına alınır, sorğuya çəkilir. Məsələn, bu dəqiqə Nərgiz Nobel mükafatı alan türk qadını Zəncanlı zindandadır. Və dəfələrlə də tutuqlanıb, zindan həyatı görüb. Nədən? Çünki qadınları müdafiə edib. Əslində, o qadınlar tək türk qadınları yox, bütün qadınları müdafiə edib. Ümum İran qadınlarını müdafiə edib. Yəni, burada da onun o türk kimliyi ortalığa qoyulur. Yəni, bizdə türkdə insan anlayışı birinci gəlib. Bizdə qadın-kişi bərabərliyi olur. Siz türk qadını dediniz, qadın-kişi bərabərliyi olur. Bu qadındır, bu kişidir, bunun haqqı ayrıdır, bununki ayrı, bu olmuyor. Bu, İslamdan gələn bir ayrı seçkilikdir. Qadına tarla kimi baxılıb, qadın becərilməlidir, qadın evdə oturulmalıdır. Yəni, bir qadın sözü keçmək üçün, kişinin yanında keçmək üçün dörd qadına bərabər olmalıdır. Bir kişinin dörd qadını ola bilər. Yəni, bunlar nədir? Hamısı iyrənciklərdir. Bu iyrəncliklər də İslam inqilabından sonra Molla rejiminə sərf edən ən gözəl bir amil oldu. İslamı əlində bayraq götürdü və bütün murdarlıqları da o hakimiyyətə yüklədi. Özünə sərf elədi. Buyurun.
Evet, çok sağ olun. Ada Hanım, siz de bugün Güney Azerbaycan Milli Hareketi'nde kadınlarımızın nece bir rol üstlenmişler kadınlarımız? Siz de bu seviyede iştirakçılarını yeterli mi görürsünüz? Yoksa kadınlarımız Milli Hareket'te daha da aktif olmalıdırlar mı? Elbette ki bugün Güney Azerbaycan bütün milleti ve aydın kadınlarını faaliyet ve çalışmalar çok değerli. Ancak toplumumuzdaki kadınların öz temel hukuklarını için mücadele eden kadın sayısı çok yetersiz. Elbette bu kadınların faaliyetlerine siyasi ve kişisel ortamın herkese hazır olması büyük etkenlerdendir. Yani bütün olarak baktığında kadınların siyasi faaliyetlerine karşı hem rejimin kadınlara karşı düzenlenmiş sınır yasaları ve hem toplum ve ailelerde ataerkil ortam kadınlar öz temel cinsiyeti ve milli hakları için mücadele etmeleri teşvik. Bunun da yanında bugün toplum az önce dedi. Bunların yanında bugün toplumumuzdaki kadınların birçoğunun iktisadi istikrarının olmaması onların özgürlükle bu yolda mübarize atarmalarını kesinleştiren en önemli etkinlerden biridir. Çok sağ olun Ada Hanım. Eluca Hanım, siz de Türk kadını ve İslam inkılabı bu kimi ifadeleri siz nece mukayese edebilirsiniz? Bu iki ifade, Türk kadını ve İslam inqilabı, aslında yerle göy kadar farklı bir anlayışdır. Deyim, neden? Türk'te, gel birinci elə bunu götürək, Şumer edebiyatını, yani Şumerler qədim Türklerdir, prototipleridir de, yani qədim Türkler götürülür. Bunlarda ilahlardan birinin, yani Allah'ın birinin adı Anu idi. Bugünkü ana sözü aslında orada anudan gelir. Yani ana Allah'tır, ilahidir, yaradıcıdır. Hem de kadının yaradıcı olmasına göre yani ona Allah kimi bakılırdı. Ama bugün İslam'da, yani birinci müqayisəni diyeceğim, kadına kölə kimi bakılır. Ben dedim elə Xomeyninin öz düşüncəsindən bəri, yani neler siğə məsələsində, istər ki, zindanları hərəmxanaya çevirmək baxımından, indi bu kitabda mən geniş şəkildə arzu edirəm ki, bunu hər kəs oxusun, İranı tanımaq istəyənlər, daha çox tanımayanlar oxusunlar və görsünlər ki, burada nələr var, qadına münasibət necə olub İslam inqilabından sonra. Türk qadını at belində olub. Bizim Dədə Qorqudda olduğu kimi göstərilir. Qadın kişidən gizlədilməyib. Qadında yaşmaqdır, üz bağlamaq filan bu olmayıb. Açıq qabaqlı olub. Ərə gedəcəyi kişiylə qadın güləşib, at çapıb, at belində olub. Bizim köçəri qadınları at belində doğublar. Körpələrini üzəri tuturlar. Ya bu qədər açıq qabaqlı olub. Məsələn, Çingiz xan deyirdi ki, mənim xanım, mənim xanımım, yəni mən xanam, mənim də xanımım var. Yəni onun başının tacı, ağası deməyək, onun hakimi hesab edirdi və qadınla razılaşırdı. Qədim türklərdə qadınla kişi bir məclisdə oturub, söz sahibi olub. Bizim qadınlar diplomat olublar. Bizim qadınlar bütün sahələrdə olublar. Ona görə olublar ki, kişidən gizlədilməyiblər. Və o cəmiyyətdə inkişaf olur ki, qadınla kişi bərabər tutulur. İran tarixində ilk dəfə qadına, siz dediniz ki, səs vermə haqqı, söz demə haqqı türklər verdi. Eyni zamanda İran tarixində bugünə qədər torpaq islahatını da yenə türklər elədi. Və türk qadını tək bu deyildi. Türk qadını həm də şair idi, yəni mütəfəkkir idi. Asvatan bir sözü var, deyir ki, o millətin ki, böyük yazıçısı, şairi, filosofu yoxdur, onun dövlət qurmaq haqqı yoxdur. Bizim qadınların istər sarayda,
İstərsə də saraydan kənar, məsələn, tutaq ki, Nüşabəni deyək, Naftalanı deyək, bilirsiniz ki, bu xanlıq edən bir qadın olub, hakim olub, Məhsəti Gəncəvini deyək. Ya bunlar mütəfəkkir idilər, yüksək fikir sahibləri idilər, dövlət idarəçiliyində iştirak edilər, tutaq ki, Sara Xatını deyək. Bunlar nədir? Bu türk qadının məhsuludurlar. Qadın azad düşüncəli olmadısa, o heç bir yerdə öz fikrini deyə bilməyəcək, elə köylə kimi olacaq, gözü kölgəli olacaq. Türk qadını bu idi, amma İslam gəldi məyibdi. Qadını qapadı, bu bir, kişinin köyləsi etdi, bu iki. Qadın ancaq uşaq doğa bilər, uşaq böyüdə bilər, yəni onu iqtisadiyyatdan ayırdı, iqtisadiyyatı birbaşa qoydu evdən kənarda, kişini elə bil ki, evdən kənardakı işlərlə məşğul olur, qadınsa birbaşa evə. Və qadın becərməlidir, becərilməlidir, yəni tarla kimi baxıldı qadına, yəni məhsul verəcək ancaq, uşaq böyüdəcək, nə bilim, ev işlərinə baxacaq, mənşətləşdi qadın. Demirəm, ictimailəşən qadın, böyük qadındır, nə bilim, biz soyut dövründə görürdük, sosialist əmək qəhrəmanları səhər sübh tezdən çıxırdılar tarlaya, gecə gəlirdilər evə, nə ailədən, nə uşaqdan xəbərləri yox idi. Yəni, ictimailəşmişdilər, bu ictimailəşmiş qadını da biz qəbul etmirik. Onda kötanlaşır bir növ, kalkotçu qadını. Bu, sosializmin gətdiyi fəlakət edin, bu söhbət mövzumuz deyil, ancaq İslam olduğu üçün deyirəm, sözsüz ki, biz nə İslamlaşan qadını, nə ictimailəşən qadını qəbul etmirik. Biz türk olaraq kişi ilə bərabər tutulan qadını qəbul edirik. Sözsüz ki, kişinin də, qadının da ailədə yeri var, sözü keçir, hərəsinin sahəsi var. Məsələn, qadın kişiləşəndə eybəcərləşir. Kişilər də Hədsiz belə, necə deyim sənə, qadın sayağı olanda, onda da gözümüzdən düşür. Məsələn, deyəndə ki, kişi kimi qadındır, bu söz də mənim xoşuma gəlmir. Bilirsiniz, qadın kişi kimi olmaz, qadın elə qadın kimi olar, qadınlığını özündə gəzdirər. Yaxud ki, kişiyə deyəndə ki, bu zənənə gözəldir, bu da heç qəbul olunan bir şey deyil. Kişidə də kişi siması olmalıdır. Qadın kişiyə baxıb özünü düzəltməlidir, kişi qadına baxıb özünü düzəltməlidir. Yəni, ləyaqət məsələsi belə olmalıdır. Bizdə bu cür olub. Bizdə, məsələn, tutaq ki, hansısa bir dövlətdən, türk dövlətinə diplomatik əlaqələr üçün gəlirdilərsə, orada hakim birbaşa fikrini demirdi. Qadını ilə razılaşırdı. Bu məsələdə qadını ilə də razılaşırdı. Qadın həm də ağırlı məsləhətçi olur, kişinin məsləhətçisi olur. Ya, ona görə də türk dövlətlərində inkişaf olub. Həm dövləti qurmuşuq, həm idarə etmişik. Çünki qadınlarımıza biz köylə kimi baxmamışıq. Qadına münasibəti ən yaxşı halda İslama qədər türk qadını nə olubsa, bunu bilmək üçün Dədə Qorqud dastanını oxumaq lazımdır. Dədə Qorqud dastanlarında Burla xatun, tutaq ki, digər xatunlar ki var orada, hamısının obrazında o türk qadınının siması göstərilir. Budur. Əslində, Eluza xanım, Ferdusunun kitablarını oxuduğumuzda, o şeirlərə baxdığımızda görürük ki, qadına nə aşağılayıcı bir şəkildə baxırlar. Ferdusu dövründən demək ki, başlayıbdır bu aşağılayıcı baxış qadına qarşı ki, şah zamanında da bu baxış yenə davam edirdi ki, o zaman xatırlayırıq ki, qadınların başörtülərini zoru ilə atırdılar. Ki, sonra İran İslam rejimi o başörtüləri zoruyla örtməyə çalışdı qadınları. Ki, bu təzyiqi görürük ki, dövrlər ilə uygulanıbdır Fars egemənlikləri tərəfindən qadına qarşı. Ancaq türklərdə də görürük, türklərdə bunu görürük ki, pul üstündə, yanılmıramsa Qazaqistanda, mən pulun üstündə görmüşəm ki, qadının görsəli vardı. Bu, qadına nə qədər önəm və dəyər verdiklərini yəni, sabit eləməkdədir. Hətta Atatürk zamanında belə var idi ki, o önəmli qadınların görsəllərini pullarının üstünə basırdılar, paraların üstündə olurdu. Çox sağ olun, gözəl fikirlərinizə görə verilişimizin sonlarına yaxınlaşırıq. Artırmaq istədiyiniz bir mevzu varsa, buyurun.
Pınar xanım, üzr istəyirəm, Ada xanım yəqin ki, məni bağışlayır. Yeri gəlmişkən bir məsələni deyim. Siz deyirsiniz ki, Firdovsinin əsərində, Firdovsinin əsərində əslində çox məsələ var. Əsərin adı Şahnamədir. Siz bilirsiniz ki, Xomeyni özü şah sözünə qarşı bir allergiyası var idi. Şah gölünü dəyişdi, Elgölü etdi. Romanda da yazmışam, şaha qarşı onun nə qədər nifrəti var idi. Şahın adı olan hər bir şeyi götürürdü. Orada Firdovsini niyə götürmədi arada Şahnaməni? O dedi ki, bu Farsın toplumudur. Qanunnaməsidir. Bu cür baxırdı Firdovsinin Şahnaməsinə. Nədən? Çünki farsları orada türklərdən üstün tuturdu. İran-Turan məsələsi var orada. Digər bir tərəfdə. Firdovsi onu yazıb, bu Firdovsinin günahı deyil. Hələ Firdovsi fars qadınını elə görmüşdü, yazırdı. Ta qədimlə fars qadını zina edərdisə, ona inək sidiyi ilə yaxalanmaq təmizlənirdi. İnək sidiyi ilə çinməli idi. Qaranlıqda saxlanırdı 40 gün. Nə bilim, qarışqa yedizdirirdilər. Bu cür işgəncələrə məruz qoyurdular qadını. Yəni, əslində Firdovsinin təfəkküründəki o formalaşan qadın qədim fars mənşəyindən gəlmə bir obrazdır, formadır. Bəs niyə Nizami-də yoxdur? Nizaminin 5 payması var. Dağ ağırlığında xəmsəsi var. Niyə xəmsədə biz qadına aşağılayıcı münasibət görmürük? Amma Firdovsinin Eldə xanım təkcə qadına olan aşağılayıcı bir durumu yox idi. Aynı zamanda türklərə də aşağılayıcı gözü ilə baxırdı. Bəli, bu dəfələrcə yazdıqlarında, şeirlərində vurğu aparıbdı, yəni belə deyə bilərəm. Verilişimizin sonlarına yaxınlaşırıq. Elza xanım, buyurun söhbət edin. Bəli, buyurun. Son sözünüz. Şirin obrazı var, Nüşabə var. Bunlar dövləti idarə edirdilər. Dövlət hakimləri idi. Axı bu Nizami bunu görmüşdü. Təkcə bu şairi fantaziyası təxəyyülü deyildi. Bu həm də Türk mədəniyyətində, dövlətçiliyində olmuş qadın obrazları var idi. Bərdənin hakimi idi Nüşabə. Buyurun. Çox sağ olun, çox təşəkkür edirəm. Ada xanım, verilişimizin sonlarına doğru gəlirik. Son sözünüz varsa, buyurun. Sadəcə Azərbaycan qadınının vazifələrinin Səsiniz eşidilmir, Ada xanım, buyurun. Azərbaycan ilerləyən zaman aydın gələcək üçün mübarizələrinin artırmasını ümid edirəm. Çox sağ olun, teşəkkür. Burada bizə ayrılan zamanın sonuna gəldik. Dəyərli qonaqlarımızın hər ikisinə də təşəkkür edirəm. Dəyərli izləyicilər, bizi izlədiyiniz üçün çox sağ olun. Bir sonraki veriliş gününə qədər əsən qalınız.